sizimi yalnız denizini soyu elizini. Sesimi istina sesini yalnız sesini. Təqdim elə. Yenə gəl, sən bizə xoş gəldin. Adın nədir qızım? Adım Səlavə Validə, 18 yaşım var. Validə? Bəli. Validə? Bəli. Sən Səbinə Babayevanın Avroviziyon yarışması üçün oxuduğu mahnının Azərbaycan versiyasını oxudun. Bəli, bəli. Özünə məxsusluğun var, düzdür. Səbinədən də bir, onun təsiri altındasan bir balaca, amma sənin səsində elə bir həyəcan var idi ki, bəli, var idi. Mən bax bu həyəcana, yox, sənin səhnədəki həyəcanın yox, mənə ötürdüyün həyəcan var idi. Sənin səsinə uyğun oldu zil hissələri, bəmi sənə heç uyğun deyildi. Özdəki sonradan zilləri oxudun, qəşəng, yüksək notların var. Bilmirəm, sənin tisituran səsinin imkanları sənə şərait yaradırdı mı sən bunu, heç olmasa yarım ton daha zildən oxuyasan? Çünki bəmlər sənin deyildi, heç sənin deyildi o bəmlər. Ürəkdən səni Səs Azərbaycana salamlayıram və nə demək istəyirəm, əlbəttə çox gözəlsən, gələcək var və xoş gəlmişsən. Neçə yaşın var, Validə? 18 yaşım var. Əlbəttə sənin həm yaşını, həm təcrübəni nəzərə alsaq, sən bugün öz indiki hal-hazırdakı təcrübənə görə çox elə bir səs sərgilədin ki, bax, iki ustad sənə döndü və bugün bu sənin uğurundur. Aramıza xoş gəldin, əzizim. Seç. Validə, ver qərarı, görək kimi seçirsən. Ürəyində kimsə vardır mı, kimsə çöldü mü sən? Düzünü deyim, mən əvvəldən Söz Ali xanımın yanına getmək istəyirdim. Vaa, xoş gəldin sən orada. Çox sağ olun. Təbrik edin. Gəl, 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 gəl. Yenə gəl, gəl. Gəl, gəl. Xoş gəlmişsən, xoş gəlmişsən və mən də şadam, mən də şadam. Biz bərabər maraqlı işlər görəcəyik. Dostlarla da bir salamlaşaq auditoriyayla. Ustadlarla görüşə bilərsən. Validə. Təbrik edirəm, gözəl. Validə, təbrik edirəm, əzizim. Çox gözəlsən. Çox sağ olun. Uğurlar sənə. Xoş gəldin, gülüm. Xoş gəldin. Super, eyfariyə dayam, hemen hələ də. Mümkün deyil, heç. Dərinə nəfəs al. Sual verməyəcəm. Çox sağ olun. Teşəkkür edirəm, çox sağ olun. Versiyasını daha çox sevirəm. Sadəcə mahnı əzəl gündən ki, o dil üçün yazılıb,
biraz o dilin bizim dilimize adapta, musiqinin bizim dilimizdeki adaptasiyasını biraz. Onun en büyük problemi bize ne dedi? O ilk birinci notta dayanacak noktasını ki tutmadı. Uşaqdı da. Seslenmeyecek. Yani mektepsizdir. İlk notlarıydı. Derhal təsirini gösterdi. Ki o çətin məsələdir deyən, onun öhdəsindən təbii ki təcrübəsinə nəzər alsa. Ben çok edərlə duymur. Səhnədə işləməlidir və s. vaxt zaman göstərir.